Azərbaycan Respublikasının prezidenti Əliyev aprelin 4-də Türkiyə Respublikasının sənaye və texnologiya naziri Mustafa Varankı qəbul edib. Türkiyənin ilk yerli elektromobili Tovun istehsalı ilə bağlı təbriklərini çatdıran dövlətimizin başçısı onun Bakıya gətirilməsindən məmnunluğunu bildirib, bununla bağlı Türkiyə dövlətinin başçısına minnətdarlığını ifadə edib. Azərbaycan prezidenti bu tipli avtomobilin ikincisinin ölkəmizdə olmasını dostluq və qardaşlıq münasibətlərimiz sizin təzahürü kimi dəyərləndirib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan-ın liderliyi ilə Türkiyə xalqının zəkası, istedadı və əməyi nəticəsində ərsiyə gəldiyini vurğulayıb və Toqo-nun istehsalına başlamasının da bu baxımdan yaxşı nümunə olduğunu bildirib. Dövlətimizin başçısı əldə olunan bütün uğurlar münasibəti ilə Türkiyə prezidentinə dost və qardaş Türkiyə xalqına təbriklərini çatdırıb. Mustafa Varank Toqo-nun ikinci avtomobilinin Azərbaycanda olmasından Türkiyə prezidenti və xalqının qürur sü geçirdiğini bildirip